Qoç, diqqətli və sayıq olun. Ciddi maliyyə problemləri yarana bilər. Sənədləşdirmə mühüm sənədlərin imzalanması üçün münasib gün deyil. Buğa, yararlana biləcəyiniz imkanları dəyərləndirin. Məsləhətlərə qulaq asın. Etibar etdiyiniz, inandığınız insan sizə yaxşı yol göstərə bilər. Əkizlər, gün asan olmayacaq. Ciddi problemləri həll etməyiniz lazım olacaq. Çətinliklərin həllində yaxınlarınızın yardımlarından faydalanın. Xərçəng, düşünülməmiş qəbul edilən qərar və ya tələsik əməl çox ciddi fəsadlara səbəb ola bilər. Ehtiyatı əldən verməyin. Günün ikinci yarısında yalan qurbana çevrilə bilərsiniz. Şir, şəxsi münasibətlərdə irəliləyişə nail olmaq üçün əlverişli zamandır. Yaxın ətrafınızdakı insanları daha yaxşı anlamağa, onların qərarlarının səbəblərini bilməyə çalışın. Sevdiyiniz insanla münasibətlərdəki gərgin dönəmə son verin. Qız, birgə iş və əməkdaşlıq üçün faydalı gündür. İşdə rəhbərliyi ilə münasibətlərdə problemlər yarana bilər. Çətinliyi ciddi münaqişəyə çevrilməmiş onu aradan qaldırın. Tərəzi, ciddi qərarları müstəqil qəbul edin. Onları mümkün qədər tez həyata keçirməyə çalışın. Yaxın ətrafınızdakı insanların dəstəyinə bel bağlamayın. Səbəb həmin insanların sizin haqlı olduğunuzu anlamamalarıdır. Əqrəb, uğurlu və əlverişli gündür, amma kiçik problemlər istisna deyil. Yaranan çətinlikləri mümkün qədər tez, təxirə salınmaz şəkildə həll edin. Oxatan, bugün uzun müddətli anlaşmaları imzalamayın. Ertəliyin, günün ikinci yarısında həssas və qayğıkeş davranmağa çalışın. Sevdiyiniz insanla danışarkən sərt olmayın. Oğlan, ulduzlar pis gün vəd etmir. Yaşamınızda yeni səhifə açmaq istəyirsinizsə, münasib zamandır. Həyatın bir sıra sahələrində yenilənmələrə və dəyişikliklərə hazır olun. Dolça, qarışıq, mürəkkəb və çətin gündür. Məqsədə doğru aparan yolda çoxsaylı çətinliklər yaranacaq. Lakin ruhdan düşməyin, sədləri dəf etməyin mümkünsüz olduğunu düşünməyin. Balıqlar, böyük, geniş miqyaslı işlərə başlamağa ehtiyac yoxdur. Hətta ən kiçik, cüzi təsir bağışlayan işin nəticəsi önəmli ola bilər. Günün ikinci yarısının maliyyə fonu əlverişlidir.